Salam, hörmətli izləyicilər, hər vaxtın xeyir olsun. Biləcəri qəsəbəsində Məmmədoğlu servis tərəfdə 2 mərtəbəli 5 otaqdan ibarət həyət evi çıxıb satışa. Gördüyünüz bu həyət evidir. Bura evin həyətidir. Evin ilkin qiyməti təyin olunub 135 min manat. Real alıcı olsa qiymətli indirim olacaq. Bura qladovkasıdır. Maraqlanmaq istəyənlər videonun aşağı səsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də saçlanmaqınız varsa, bizə müraciət edin. Qısa zamanda saçına kömək edək. Daxil olaq evin içərisində. Bura birinci mərtəbənin dəhlizidir. Bura qonaq otağıdır. Birinci mərtəbədə yataq otağıdır. Bura mətbəxidir. Birinci mərtəbədə 2 sanitar qovşağı var. Bura 2-ci sanitar qovşağı birinci mərtəbədə. Küçə yollarda asfaltdır. Qalxaq 2-ci mərtəbəyə. 2-ci mərtəbənin dəhlizidir. Yenə burada belə bir istirahat otağı var. Bura bir yataq otağı 2-ci mərtəbədə. 2-ci yataq otağı. Bura isə sanitar qovşağıdır 2-ci mərtəbənin. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yerinə saça çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.